1 iyun uşaqların beynəlxalq müdafiəsi günüdür. Bu dəfə onlara bizimlə sən deyəcəyik. Azərbaycanın bütün bölgələrindən kiçik dostlarımız studiyamızda olacaqlar. Verilişimizdə şəfa tapan uşaqlar, gənc istedadlar, ölkəmizi dünyada layiqincə təmsil edən fidanlar efirimizi bəzəyəcəklər. Sürprizlərlə dolu bu günü qaçırmayın. Rəngarəng, hayküylü, sözlü, musiqili bizimlə sən başlayır. Birazdan. Sahib olalım dilimizə. Aman dikkat belimizə. Aman dikkat belimizə. Şimdi müsaadenizle çocuklar, sıra bana geldi çocuklar. İş başa düştü çocuklar. Hazır mıyız? Bir serimizi. El salla, el salla, el salla. Kol salla, kol salla. Ay maşallah. Kol salla, kol Allah korusun hamınızı. Sol Allah korusun. Bir daha özümüzü özümüzü alkışlayak. Ay maşallah, ay maşallah. Dünyanın en saf, en güzel, en pak varlıkları. Ha burada rahat olun özünüz özünüz için. Buna bak. Ay Allah. Ay Allah, Allah sizi korusun. Allah sizi korusun. Hay can, neden böyle böyle kaldırdın? Ne deyirdin kızım? Hamınıza mikrofon vereceğim, hamınız danışın. Rahat. Kimdi o? Bacımdı. Hansı? De o gezdi. Bu senin bacındı. Bu niye bu boyda balacadı? Ha? Ay sana ben kuzu kelsim. Hara gedi sen az? Hara gedi sen az? Çıktı hanım. Nazlı hanım. Tuzlu hanım. Ay ağzı olmaz. Na, ver bana bu. Bu yaşı değil. Ona, bu ne olmaz ki? Bu ağzı olmaz ki? Bunun tişeli ona göre böyle olmuş. Hani yanaklarına bak. Yanaklarına. Ha, belki bir benim maç eliyesiniz sonra başlayalım. Ve gözümü yummuşam gözlüyürem. Sahip olalım gözümü yummuşam gözlüyürem. Sahip olalım dilimize. Aman dikkat belimize. Aman dikkat belimize. Şimdi müsaadenizle çocuklar, sıra bana geldi çocuklar. İş başa düştü çocuklar. Hazır mıyız? Başlı böyük bir güc və qüvvədirlər, gördünüz? 1 iyun uşaqların beynəlxalq müdafiəsi günüdür. Bu dəfə onlara bizimlə sən deyəcəyik. Azərbaycanın bütün bölgələrindən kiçik dostlarımız studiyamızda olacaqlar. Verilişimizdə şəfa tapan uşaqlar, gənc istedadlar, ölkəmizi dünyada layiqincə təmsil edən fidanlar efirimizi bəzəyəcəklər. Sürprizlərlə dolu bu günü qaçırmayın. Rəngarəng, hayküylü, sözlü, musiqili bizimlə sən başlayır. Birazdan. Maşallah olsun. Maşallah olsun. Nəhayət xanım, gördünüz nə inadılar? Yerlə bir elədilər. Mikrofon var orada. Yerlə bir elədilər məni valla. Gördüm Zahur bəy. O sizlər mənə tanışdı. Mən hər qrupa girəndə uşaqlar hər biri mənim üzərimə elə qaçır. Ay maşallah. İstər istəməz yerdə oturmalı oluram. Valla inanın, mən sizin bu qədər güclü olduğunuzu bilmirdim amma.
Nə yeyib gəlmisiniz? Hə? Zahar bəy, uşaqlar böyük qüvvədilər. Çox. Çox böyük qüvvədilər. Çox, valla. Yıxdınız mənə əməlli başlı yerə. Paltarımız adımı cırmışdınız, ha? Ay maşallah. Ən çox kim güclüdür burada? Desin mənə hələ. Mən. Gəl bura hələ. Mən bir şey söyləyim. Bizim bura topladığımız... Haycan. Sən güclüsən, gəl bura. Deməli, bura topladığımız balalar. Bugün mən söylədim ki... Qoyun danışım da! Qoyun danışım da! Mən bugün... Oynamaqla göstərsinlər. Hə, göstərərlər. Göstərərlər. O zaman eylə şey... Çox gözəl təklifdir. Mahnı, şiir. Şiirlə, mahnı ilə göstərərlər özlərini. Biz bura ən çox topladıq o uşaqları ki, bu il ərzində bizimlə sən komandası əməliyyatlarında, psixoloji yardımlarında, uroloji yardımlarında, əməliyyatlarında və bir çox problemlərinin həll olunmasında yanlarında oldu. Eşq olsun. Belə bayaq girdim içəri, tamamən bayaq içəri girdim. Belə baxdım, dedim, bunların... Böyük əksəriyyəti hələ bir qismidir, hansı ki, Bakıda və Bakıya yaxın ərazilərdə yaşayanlardır. Belə baxdım, dedim, ay Allah, bunların hamısını biz eləmişik bu il ərzində, hələ təkcə uşaqlar. Çox. Pozitiv, mən içəri girəndən çox, elə bir ki, uçuram. Bu qədər pozitiv olar, yəni uşaqlarına, bu qədəni, adamı göz oxşayır, hamısı bir yaraşıqdır. Kim mənim canımsınız hamınız, sizə qurban zavrəmi. Adamın ürəyi belə dolur, boşalır, dolur, boşalır. Sən haradan gəldin? Neftçaladan. Nə yaxşı gəlmisən? Gördüm ki, siz elan elədiniz, mən də dedim gəlim. Hə? Neftçaladan gəldin? Sən niyə bu qədər arıqlamısan? Zahir əmini çox istəmişdim mi? Bəli. Niyə? Çünki amiyyə yaxşıq edirsiniz. Canımsan sən mənim, ürəyimsən mənim. Sən haradan gəldin? Günəşirdən. Günəşirdən gəldin. Al mikrofonu. Sən söylədin ki, sən güclüsən. Güclü. Nə ilə göstərə bilərsən gücünü? Allah. Baxım hələ. Baxım hələ. Bir də sıx. Sıx hələ. Sıx. Biraz da sıx. Ay, maşallah. Ay, maşallah. Bir dənə uşaq. Yarışda yıxmışam yerə. Hansı yarışda? Yarışda. Yarışda yıxdın onu yerə? Necə yıxdın? Birinci yerə çüşdüm. Məni hələ itələ, yıx görüm, nətər elədin? Yıx da yıx, göstər. Göstər, göstər. Sən əyləş, atam. Göstər. Göstər də, sonra necə yıxdın? Məni də elədək, ola yıxılmaq istəyirəm. Yıx görüm, nətər yıxsan mən, belə yıx, bu tərəfə. Ay, maşallah, ay! Zahar əmini də yıxdım, bax. Çox güclüymüşsən sən. Çox güclüsən sən. Yarışda birinci yer tutmuşam. Medalın var mı? Hanı bəs? Evdə. Və niyə gətirmədin? Gələn səfər gətirərsən, yaxşı mı? Alqışlayırıq balamızı, keçsin, əyləşsin. Nə oldu, hamı qarışdı bir-birinə? Niyə ağlamışdın sən? Nə oldu? Ay Allah, bu veriliş belə aləm dəyib bir-birinə. Balalarla işləyən psixologlarımız, xoş gəldiniz. Logosun dəyərli psixologları, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Siz necəsiniz? Çox şükür, yaxşı. Hər birinin gözündə bir işıq var, bir nur var. Sevincləri gözlərinə yansıyır. Hiss olunur. Siz? Biz bu uşaqlara baxdıqca həqiqətən də fəxr hissi duyuram ki, bizim belə gözəl Azərbaycanımızın belə gözəl balaları var, bizim belə parlaq gələcəyimiz olacaq. Çünki bu balalar hər biri bir nübardır, hər biri bir ailənin göz bəbəyidir. Onun üçün də yəni biz fəxr hissi duyuruq ki, biz balalara xidmət işi ilə məşğuluq. Bana gələcək sağlamak. Çox istedadlı balalarımızı da bugün dəvət eləmişik. İstedadlı balalarımızı da dəvət eləmişik. Burada var. Bir tarzənimiz var. Mənim gözümün nurudur. Tanıdım səninin ikincisi oldu. Amma mənim başımın tacı. Pərvini dəvət eləyim. Gəlsin bura alqışlarınızla.
Hoş geldin. Səfa gətirdin. Gəl əyləş canım, gəl. Gəl, Pərvin üçün bir gətirin o tarını ifa eləməkdən ötürü. Gətirin zəhmət olmasa, buradan əyləş. 1 iyun onların bayramıdır. Bu dəfə balacalara bizimləsən deyəcəyik. Verilişimizdə şəfa tapanlar, istedadlı, hamının tanıdığı uşaqlar qonağımız olacaqlar. Səsküylü bir efir sizi gözləyir. Və Pərvin sizin üçün bir tarifa eləyəcək burada. Pərvin, xoş gəldin. Al mikrofonu, zəhmət olmasa. Bu bizim tanıdığım. Valla mən oturdum, fikirləşdim ki, bəlkə haralardansa uşaqlar çağırma. Dedim ki, valla 5 il ərzində tanıdığımda bu qədər uşaqlar, istedadlar toplamışam. Əziyyət çəkib. Kənd bə kənd, rayon bə rayon. Daha sonra bu il ərzində bu qədər uşağın müalicəsinə, bizim Ləsən komandası, həkimlərimizin sayəsində kömək olub. Biz başqa yerdən uşaq gətirməyə nəyə ehtiyac var? Bilirsiniz nəyə bənzədi? Bəzi ailələr var ki, 10 uşağı olur, onun neçə nəticəsi, neçə kötücəsi, neçə yadıcəsi. Daha toya başqa adam çağırmağa ehtiyac qalmır. Yəni, bizdə də eyni bir şey oldu. Fikirləşirəm ki, verilişimizə başqa adam çağırmağa nəyə ehtiyac var ki, hamısı özümüzünkülərdir, öz balalarımızdır. Ha, bir də mənə o ürəyindən tanıyıram deyən balamız vardı. O gəlibmi bugün bura? Ha? Gəldi mi o? Duzdağa göndərdiklərimizdən idi. Sən idin. Gəl bura görüm. Xoş gəldin. Sən bilirsənmi ki, sən o gün Zaur əmiyə elə deyəndə deməli, nəhayət xanım nə baş verir? Duzdağa göndərmişik bunları, sağ olsun. Növbəti 50-lik də bu yaxınlarda gedəcək. Göndərmişik. Bunlar gəliblər, qapıdan çıxa-çıxdı. Qapıdan çıxa-çıxdı, gördüm, atdan balaca belə bir... Mən səni tanıyıram, mən səni tanıyıram. Mən də fikirləşirəm, indi deyəcək ki, televizorda görmüşəm, efirdə görmüşəm deyə belə bir şey. Qaydasan mənə bir sinəmə vurur belə. Mən də deyirəm, ay Allah, bu mənim sinəmə niyə vurur? Hə, sinəmə, deyirəm, hardan bildin Zauram? Sinəmə belə-belə vurur, deyirəm, nə demək istəyirsən? Deyir ki, ürəyindən bildin. Bax, öldüm, qaldım yerdə. Hardan fikirləşmişdin sən onu? Hardan, sən onu hardan ağlına gəldi? Hə, canım? Hə, ürəyim? Çox təşəkkür edirəm sənə. Buyur, əyləş, əyləş. Allah qorusun sizi. Valla, ən azı, bilirsiniz nəyə çox sevinirəm? Ən azı bu uşaqların yaddaşında da böyüyəcəm. Yəni, o mənə böyük təsəllidir ki, bu uşaqların yaddaşında böyüyəcəm. Pərvin, xoş gəldin. Xoş gəldin. Özünü necə istəyirsən? Yaxşı. Hər şey yaxşı mı? Yəni. Ata necə? Hər şey qaydasındadır. İkinciliyin həyəcanı. Sən mənim üçün hər zaman birincisən, bunu biləsən. Çox sağ ol. Çünki çox əzizsən mənim üçün, çox doğmasan. Və istəyərdim ki, bizim üçün gözəl bir tarifa eləyəsən. Hər kəs feyziyab olsun bugün. Buyur. Səsi biraz ayarlayın. Biraz yaxın elə onu, yaxın elə
Çok teşekkür ederim. Karşıda kısa reklamlarımız var, değil mi? Kısa reklamlardan derhal sonra bana diyeceksiniz görüm, yani en çok kim çok istiyor? İtkinin sorağını aldık. Gözü yolda olanlar, dikkatiniz bizde olsun. Bu dəfə kimin üzü güləcək? Hansı xəbər ürəkləri titrədəcək? Studiyada baş verənlər heç kəsi biganə qoymayacaq. Kamilla xanım uzun illərdir böyrək xəstəliyindən əziyyət çəkir. Bir çox həkimlərə müraciət edib, hələ ki doğru dürüst bir müalicəsini ala bilməyib. Ümid edirik ki, biz müayinələrdən sonra dəqiq diaqnozunu qoyacaq və müalicəmizi başlayacaq. Zivər anamız. Zivər anamızın bir çox problemləri var. Böyrək daşından əziyyət çəkir. Əvvəl keçdiyi müayinələr bunu təsdiqləyir, amma biz yenə də müayinələrimizi təkrarlayacağıq, öz dəqiq qərarımızı verəcəyik. Əməliyyat isə əməliyyat eləyəcəyik, konservativ müalicət isə konservativ müalicəsini eləyəcəyik. Soruşacağım sizden. Reşat Şolan'ın yanına gidenler elin kaldısın. Ay maşallah. Ay maşallah. Ay maşallah. Doktorum bak sizin el işleriniz. Allah korusun. Hakikaten de. Bugün neyse bu stüdyo sizin ihtiyarınızdadır. Ha bilirsiniz hamınız. Yani yüreğiniz isteyen kimi hareket edebilirsiniz. Hele birazdan Zaur Emi size Darinka'dan geçen şokolatlar verecek, şirniyatlar verecek. Onu yiyeceksiniz burada. Tuzdağa giden balalarımız elini kaldırsın. Tuzdağa giden balalarımız. Ay maşallah. Xəllə kimin yanına giden balalarımız elini kaldırsın. Ay maşallah. Ay maşallah. Eşk olsun size. Ben istiyordum ki bir balamız da var. Onu davet edeyim. Deməli mən Sabina hakkında hardasa bir neçə il bundan qabaq oxumuşam. Və Sabinanı mən artıq öz layihəmizə dəvət edirdim. Bir də gördüm ki, Türkiyədə artıq Türkvizuna, daha doğrusu Türkiyənin səsinə çocuq. Ora dəvət ediblər, Acun. Və getdi orada finala qədər gəldi, çıxdı bizim balamız. Zima festivalında iştirak elədi. Və hal-hazırda bu balamızın öz yazdığı mahnıya Bolqarıstanda Bolqar rejissorları möhtəşəm bir klip çəkiblər. Gözəl bir ifa. Mən düşünürəm ki, bir üç ilə kimi Sabina Azərbaycanı Eurovision'da tam mənasıyla təmsil eləyəcək. Sabinamız gəlir. Qalplərdə qatılıb, aşklar yatılıb, akışda millet. Cuba, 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 cuba. Hoş geldin. Hoş geldin. Basın, basın, sabah.
Sabina'mız 13 yaşı oldu Sabina'mızın. Öyle mi? Al mikrofonu. Sabiş gel eyleş zahmet olmasa. Hoş geldin, sefa getirdin. Ne istedatlı balalarımız var. Allah korusun hamısını. Sabiş, senin güzel bir mahnın oldu. Hansı ki bunu Viyana'da çektiniz. Orada mı çekildi klip? Viyana'da çekildi klipiniz. Ve bir de Bulgar rejissoru tarafından. Kim idi bu rejissorumuz? Lior Badapost. Mikrofona zahmet ol. Lior Badapost. Ay ne güzel. Çok tanınmış bir rejissor. Sana onlarla işlemek çetin olmadı ki. Yok, onlar çok... Yeni mahnıların var mı? Bəli, 3 tane. 3 tane. 3 mahnın var. Özün bəstəliyirsən hamısını. Bəli, mən və Avi Benedi, mənim prodüserim. Sənin prodüserin de var. Oo! Oo! Avropaya çıkan bir balamız. Maşallah olsun. Hədəflərin nədir? Yəni hədəflərin, yəni haraları fəth eləmək istəyirsən? Haralarda istəyərdin ki adın hallansın? Mən istəyirəm Amerikanı. Amerikada. Oo. Sən birinci Azərbaycanı fəth elə. Yaxşı mı? Zaur əmi sənə söz verib. Çox istedadlısan. Və indi biz Səbişin həm burada klipi yayımlanacaq, həm özünün ifası gələcək. Deyil mi? Bəli. Və Zima festivalına da qatıldın. Zimada da oldun. Bu neçənci il idi? 2016-cı. 2016-cı ildə Zimada oldun. Və Türkiyədə neçənci ildə oldun? 2016-cı. 2016-cı. 2016-da elə orada da oldun. Maşallah olsun. İfan gəlsin mi? Bəli. Buyur səhniyə. Və Səbişin klipini də hazırlayın, ifasını da hazırlayın. Bugün bizim üçün ifa eləyəcək. Getting so dangerous when I feel so glamorous, baby. Ooh la la, I know what you need. Getting connected to your feelings, and then all will have a meaning. Whoa, whoa. Come on, just close your eyes. Get loose and lose your mind, boy. I will always be a shy.
Səbiş, gəl əyləş. Əyləş. Mən əminəm ki, Safiyada çəkilmiş bu Azərbaycan balası üçün çox böyük bir uğurdur, düşünürəm ki. Və Safiyada çəkilib bir Avi Benedi dediniz, çəkdi klipi. Çox möhtəşəm və çox böyük bir prodüser, eyni zamanda böyük bir rejissor. Çox gözəl. Mən çox sevindim sənin adına, Səbiş. Mən əminəm ki, məsələn, bir 3-4 ildən sonra Səbiş Eurovision'da çıxış eləyəndən qaydandan sonra da bizi saya salmayacaqdı. Da yadına düşməyəcək bu səhnə. Hansı ki, Zaur əmrimiz ilk dəfə onu canlı yayıma burada çıxartmışdı. Çünki belə balalarımız çox olub. Hansı ki, bizim efirimizdən gəlib gediblər. Mən o gün varaqlayıram Safuranın şəkillərini, çəkilişlərimizi, evlərində onun yemək pişirməyini çəkib təqdim eləməyimizi böyük kütləyə. Onları görürəm, indi Safuranı görürəm, deyirəm, ay Allah, gör illər necə gəldi keçdi indi. Maşallah olsun. İnşallah sənin də belə bir gününü qeyd eləyərik Azərbaycan adına. Alqışlayaq bizim Səbinəmizi. Sağ olun. Oynamaq, oynamaq, hər kəs! Mikrofonu kime vermiştim? Geri adım atma, atma. Geri adım atma, atma. Geri adım atma, atma. Size konfet vereceğim, konfet. Getirin buraya konfetleri. Geri adım atma, atma. Konfetleri getirin. Ama en yaşlı oynayana. Onda oynayın görüm hele. Oynayın. Konfetlerimiz geldi. Bu. Bir saniye sakin. Sakin durmayana vermeyeceğim. Şş, ses gelmesin. Tam sakittik. Bu Darinka'dır. Çok tatlıdır. Hamınıza çatacak. Ve bizim yeni sponsorumuzdu hem. Həm də ki, sizə çox gözəl konfetlə şokoladı. Bir nəfər ikisini götürməsin, ha? Adama bir dənə. Eşitdiniz? Başa düşdük? Götürün o zaman! Uşaqların beynəlxalq müdafiəsi günüdür. Bu dəfə onlara bizimləsən deyəcəyik. Azərbaycanın bütün bölgələrindən kiçik dostlarımız studiyamızda olacaqlar. Verilişimizdə şəfa tapan uşaqlar, gənc istedadlar, ölkəmizi dünyada layiqincə təmsil edən fidanlar efirimizi bəzəyəcəklər. Sürprizlərlə dolu bu günü qaçırmayın. Rəngarəng, hayküylü, sözlü, musiqili bizimlə sən başlayır. Birazdan. 1 iyun onların bayramıdır. Bu dəfə balacalara bizimləsən deyəcəyik.
verilişimizdə şəfa tapanlar, istedadlı, hamının tanıdığı uşaqlar qonağımız olacaqlar. Səsküylü bir efir sizi gözləyir. Nə? Nə deyirsiniz uşaqlar? Aha. Hamı yedi Darenkadan. Dadlıdır. Nuş olsun hamınıza. Gözəlim, bir şey səndən gələcək. Gəl bura. Sən. O, sən əyləş. Hə, əyləşin. Gəl bura, ürəyim. Bizim Hacı Surxay Məmmədlinin gözəl balası, Nur qızı bugün burada bizim yanımızda. Nə şeyri söyləyəcəksən bizə? Buyur. El bilir ki, sən mənimsən, yurdum yuvam məskənimsən, anam doğma vətənimsən, ayrılarmı könül candan Azərbaycan, Azərbaycan. Canım, eşq olsun sənə. Təşəkkür edirəm. Buyur, əyləş ürəyim, buyur, əyləş. Və bizim Nəhayət xanım, bu körpələrlə işləməyin... Sakit! Div gələr, yeyər hamınızı. Aha, bunlarda divə inanan üz var. Bunlar divə inanırlar. Bunlar artıq adamı divi suya susuz aparıb, susuz gətirərlər. Siz heç nağıllara inanırsınız? Hə? Nağıllara inanırsınız heç? Yarısına inanam, yarısına yox. Divlərə inanırsınız? Divlərə yox. Divlərə yox. Divə kim inanır? Sizin yanınızda div bura niyə gəlsiniz ki? Canım, yeyərəm, öldürərəm o divlərin hamısını mən. Qoymaram heç sizə yaxın dursun. Başlarını kəsərəm hamısını. Atarım qırağa. Onsuz divdi... Doğru bir şey deyil ki, nağıllarda olur. İnanmırsınız divlərə? Xeyr. İnanmırlar, əyləş canım. Nəhayət xanım, uşaqlarla işləməyin nə demək olduğunu siz bizdən daha yaxşı bilirsiniz. O körpələr, o balalar, görün nə qədər məsumdurlar, deyilmi? Yəni, bir də valideynlər var ki, dəgər valideyn demək olarsa. Çox düzdür, Zaur bəy. İnanın ki, bayaqdan baxıram bunlara. Baxıram bunlara bayaqdan, çox böyük belə kövrəlirəm, sevinirəm, qəhərlənirəm, kədərlənirəm və eyni zamanda çox sevinirəm. Oradakı uşaqlarla bunları müqayisə edəndə, yan-yana qoyanda çox ürək ağrısı keçirirəm. Və mən də istəyərdim ki, hər bir oradakı uşağın belə yanında, arxasında anası diyansın. Düzdür, bugün bizim oradakı uşaqların, körpələrin arxasında bizim gözəl hökumətimiz diyanır, dövlətimiz diyanır, Mehriban xanım diyanır, Leyla xanım kimin xanımlarımız diyanır. Amma yenə də doğrudan da çox çətin və ağır bir işdir körpələrlə işləmək. Bugün siz çox böyük bir məsuliyyətli bir işin altına girmişsiniz. Gözəl gündə, uşaqların bayramında. Çox gözəl, bunları sevindirmək, bunların könlünü almaq, hər birinə o balaca konfeti, o balaca keksi yedirtmək, bəlkə də bunların illərcə yadında qalacaq, heç unutmayacaqlar bunu. Doğru. Hansı ki, evdə onu hər gün yiyirlər, amma bugünün ləzzəti daha başladı. Doğru. Mən istəyirəm, Natiq əminizi çağıracam indi gəlsin. Bizim gözəl Natiq əmimiz, o bizim neçə dənə balamıza burada köməkli eləyib və neçə-neçə gözəl balaların dünyaya gəlməsinə köməkliyini göstərib. Gəlsinmi? O zaman çağıra, Natiq əmi! Bravo! Sən oradan əyləş, bak. Deyəcəksən, əyləş kızım, əyləş ürəyəm, əyləş səndə. Natiq doktor, xoş gəldiniz. Xoş gördük. Nə var, nə yox? Çox sağ olun, yaxşı olasınız. Kefiniz, əhvalınız. Maşallah, hər kəs burada. Maşallah. Yəni siz
uşaq görmək sizin üçün bəlkə də bir o qədər təəccüblü deyil. Çünki gündə nə qədər... Bu yaşda təəccüblü. Bu yaşda təəccüblü. Amma nə qədər gözəl balaların dünyaya gəlişinə, nə qədər gözəl sağlam övladların dünyaya gəlişinə, sizin zəhmətiniz, əziyyətiniz, beyniniz, əliniz, ruhunuz, Allah qorusun sizi. Var olun, Allah korusun. Sən razı olsun. Hoş geldiniz, səfa gətirdiniz. Var olun. Körpələr sizin üçün nə demək? Ay bala, gəl otur. Gəl qucumda otur. Ha, səni küçdə qoyacam, ha, baxarsan. Gəl bura. Gəl bura, gəl yanıma, gəl gözəlim. Ay bala. Nə istəyirsiniz? Ters apardı məni, valla adi verilişdə işte bu qədər selsi getmir məndən. Hə, doktor. Körpələr bizim üçün Allahın bir verdiyi bir neymətdir. Yəni bu neymət Allah tərəfindən verilibsə, bunlar bizim üçün necə deyə bilərəm ki, yəni Allahın verdiyi bir xoşbəxtlikdir insanlar üçün. Yəni bunlar üçün milyonlar xərcləyib, zamanları itirən, hətta öz ömrünü qurban verən insanlar vardır, Zaur müəllim. Doğru. Doktor, bir ailə, demək, sevincini paylaşan bir anamız var burada. Dəvət edeyim mi, gəlsin? Olsun. Gəlsin studiyamıza, hansı ki böyük bir sevincini bizlə bərabər paylaşacaq bugün. Hoş geldiniz. Hoş geldiniz, buyurun. Siz sağ olun. Buyurun. Heyecanlandınız. Doktor, yanınıza göndərdik. Çox sağ olsun. Hər şey ötüşdü mü? Çox şükür. İlhaməmiz. İlhamə xanım da 4 əməliyyat icra etdik. Əməliyyat sonrası çox şükür. Yəni bir anda 4 əməliyyat icra olundu. Allah Allah. Qalanı özü çox əziyyətlər oldu. Allah əziyyətimizi halal eləyin hamımız. Halal xoşunuz olsun. Buyurun. Və Natiq doktor, bizim bir balamız vardı, xatırlayırsınız. Zaurum əlim. Haycan. Nədir bala, nədir quzum? Nədir? O qızın şarı yapışdı yuxarı. O qızın şarı yapışdı yuxarı. Mən onu nətər götürüm indi orada? Ha? Mənlə görsünsə, istəyəm, möhkəm, başqası böyümə qalxıram, götürüm. Stol gətirim, üstünə çıxım, qalxım oraya, götürüm onu. Onda da boyum çatmaz axı. Gəl stol gətirim, hanı stol? Bir dənə stol gətirin, görün mənim boyum çatsa. Bir stol ver mənə. Quzum. Abala, birini stol gətirin mənə. Gətir, görün, gətir. O görüm, onu şarın götürə bilirəm. Stolu möhkəm saxlayın. Saxlayın. Sən də saxla da, kömək elə. Əlim çatmır axı ora mənim. Bir dənə də stol. Onun üçün yıxılaram axı. Yıxılaram axı onda mən. Sən tutacaqsan məni. Biz necə eləyək uşağın şarını düşürdü aşağı? Natiq doktor, sən məndən hündürsən, bəlkə sən əllə... O qədər də hündür deyil, əlim çatsasın. Bunu ver ona görüm nə deyir, o mikrofonu ver ona görüm nə deyir. Hə? Zaur bəlli. Hə? Stolun üstündə üstünə bir dənə adam çıxar. Adam çıxsın. Adam çıxsın, qaldırsın yuxarı əllərlə. Bir-bir qucağımıza alaq, qalxım ora. Mənə biraz ümit, biraz sevgi ver. Kim deyir sevənlər çox şey istərmiş. Dayanın görüm, görək bundan çatar bilər. Çatmır ey bundan da. Mənə biraz ümit, biraz sevgi. Çağlar bundan da çatmır. Kim deyir sevənlər çox şey istərmiş. Bəlkə, haycan, de. Məncə siz ona əziyyət çəkməyin, çünki sizin canınız şardan vacibdir. Sizə bir şey olsa biz neyin yərik? Ona görə qoyun şar orada qalsın, amma sizə şağı düşün. Sələ gəl istər. Razısınız? Onda hamı öz stolunu götürsün, qaçsın yerinə. Mənə
Nə ağıllı uşaqlarımız var, yaxşı ki. Quzum, deyəcəksən. Gəl bura. Hə, keçin əyləşin, keçin əyləşin. Quzum, keç əyləş, keç əyləş. Doktorum, bir balamızla bağlı, bir balamızla bağlı bir xəbəriniz var. O nə idi, nə deyəcəyik ona, bir cavabımız nə olacaq? Zaur müəllim müayinələrimizi etdik. Bizdən öncə Rəşad doktor müayinəsini etmişdi. Biz də müayinəmizi etdik, yəni tam detaylı müayinəmiz oldu. Sonuc olaraq, yəni bu balaca uşaq qız uşağıdır. Anadan qız doğulmuş. Amma... Bildinizmi necə? Yəni uşaq dünyaya gəlib, onu oğlan kimi qanını yazıblar və daha sonra isə nədir qalan? Nədir, nədir ürəyim? Şehir bilirsən, birazdan deyərsən. Yaxşı ürəyim, yaxşımı? Hə, deməli, uşaq dünyaya gəlir, bunu oğlan kimi yazırlar. Amma sən demə, bu oğlan deyil, qız uşağıdır. Biz onu əməliyyat sonrası, əməliyyat öncəsi də bir psixologumuza, Logosa yönləndirmək istəyirik ki, Logosda bir baxsınlar, onu həm psixoloji rehabilitasiya keçsin, ailə, uşaq. Çünki bu çox önəmlidir, çox önəmlidir. Doktor, indi nə deyirsiniz əməliyyatı? Xanımı uşağı detaylı müayinə etdi, Zarım əlim. Müayinəmiz sonlandı. Bizə burada başqa bir həkim də yardımcı olmalıdır. Bir estetik doktoru, plastik cərrah da bizə yardımcı olmalıdır. Amma xanım biraz çox balacadır. Yəni o əməliyyata biraz... Təxminən neçə yaşında olmalıdır? Haradasa biz 8-9 yaşında, pubertant önü bir dövrdə biz onu əməliyyat edəcəyik inşallah. Yetkinlik dövrünə yaxın. Yetkinlik dövrünə yaxın. Bir üç yıl qalmış. Yəni 8-9 yaşında əməliyyatı sizlikdir. 6 aydan bir inşallah müayinəyə gəlsin yanımıza. 8-9 yaşında inşallah biz onu əməliyyat edəcəyik. İnşallah. Təşəkkür. Nə istəmişdin az? Nədir? Sənə həmişə nə demişdim mən? Qaraca qızı. Mən olar Qaraca qızı şeirini oxuyum. Deyin. El eləyin, görsənsin də, Qaraca qız görsənsin. Aha, biraz belə dağılışaq, belə dağılışaq. Belə, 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 belə eləyin. Mən də şeir demək istəyirəm. Hə, yaxşı. Deyin, qoy bu desin hələ, qoy bu desin. Mən qaraca bir qızamla qara çalıb oynaram, tək dostum aldı xanım, pi babanı çox sevirəm. Hamımız əyləşək, bir-bir çağıracaq. Aha, dedin, nə tez qutardaz sən şehrin? Ha, o qaraca qız. Sən Duzdağa getmişdin, deyə mi? Bəli. Sağaldın mı tamam? Bəli. Şükür Allaha, keç əyləş. Bəbir qızımız, qızım, mənim canımı qoruyan balam, gə görün bura, gə görün bura. Hamı əyləşsin, çağıracaq. Hamı əyləşsin, yerimiz əyləşək. Bugün uşaqların bayramıdır. Bütün uşaqları təbrik eləyirəm. Amma mənim şeirim Cəfər Cabbarlının ana haqqındadır. Bunu bütün analara həsr eləyirəm. Söylə. Cahanda yox elə bir qüvvə baş əyim ona mən. Fəqət nə güclü, zəif bir vücud var yahu. Ki hazıram, yıxılıb xaki payına hər gün. Öpüm ayağını əcz ilə, kimdir o, nədir o? Ana, ana, bu adın qarşısında bir qul tək, həmişə səcdə olmaq mənə fəxarətdir. Onun əli ilə bəla bəhrinə yuvarlansam da, yenə xəyal edərəm, bəzmi istirahətdir. Bravo! Dinle bu yüreğimin, onun sana sözü var. Torpaq suya möhtaç tek, sana ihtiyacım var. Gel dayanal üzüze, mene biraz. Nefes ver, dola mənə qolunum, dola mənə qolunum, qollarınla qəfəs ver. Gəl dayanaq üz-üzəm, mənə biraz nefes ver, dola mənə qolunum, dola mənə qolunum, qollarınla qəfəs ver. Sıx göksünə sən məni, yoxdur mənə özgə yer, axşam əli sevgilim.
seven birine nefesinle nefes ver. Dola mene kolunu, dola mene kolunu, kollarınla nefes ver. Seni seven. 1 iyun uşaqların beynəlxalq müdafiəsi günüdür. Bu dəfə onlara bizimlə sən deyəcəyik. Azərbaycanın bütün bölgələrindən kiçik dostlarımız studiyamızda olacaqlar. Verilişimizdə şəfa tapan uşaqlar, gənc istedadlar, ölkəmizi dünyada layiqincə təmsil edən fidanlar efirimizi bəzəyəcəklər. Sürprizlərlə dolu bu günü qaçırmayın. Rəngarəng, hayküylü, sözlü, musiqili bizimlə sən başlayır. Birazdan. Səma Rex qrupu, qızım, ay cıbbılılar. Deməli, bir neçə yaşınız oldu az sizin? Gəl bura görüm. Sənin neçə yaşın oldu? Biraz arxaya çəkilək. 11. Deməli, bu uşağın 5 yaşı var idi. Deyilmi? 5 yaşı olardı mı? Bizim səhər proqramımız vardı. Bunların bir 5 yaşı olanda. Zahur əmrisi bunları həmişə çağırırdı yanına. Gəşək bir rəqs. Ondan əvvəl sizin bir rəqs qrupunuz var idi. Onları mən dəvət edirdim. Bunlar da onların yanında gəlirdilər. Belə cicələr gəlirdilər. İndi maşallah, hamınız böyümüsünüz. Zahur əmri də qocalıb. Canım, siz Türkiyədə oldunuz. 23 Nisan. Çocuk bayramı ilə bağlı, al mikrofonu zəhmət olmasa quzum. Öncəliklə, bütün uşaqların bir il müdafiə günü münasibəti ilə təbrik edirəm. Hər il olduğu kimi biz bu ildə 23 Nisan Uşaq Festivalına dəvət alaraq Kapadokiyanın Nevşəhər bölgəsinə yollandıq və bizi çox gözəl qarşıladılar. Məlahidlə Rahid ağac əkdilər prezidentdən, Cumhurbaşqanı ilə
Və rahiblə mən aparcılıq etdiyi Cumhurbaşqanı qabağında. Maşallah. Və öz milli rəqsimizi Cumhurbaşqan Rəcəb Tayyib Ərdoğanın qarşısında ifa etdik və xatirə şəkillər çəkdirdik. Başbakan Binəli Yıldırımın qarşısında isə mən Azərbaycan Türkiyə şeirini söylədim. Var mı o şeirimiz? Canlı-canlı ifanı işidə bilirik mi? Uşaqlar, o yerini tutun hələ. Var mı o yeri? Baxın hələ, zəhmət olmasa. Bu rəqsləri və gələcək şeir yerinə gələcək. Bu mu? Bəli. Qısa mı orada? Çox qısa. Aha. Səsini verin görək nə deyir? Aha. İnşallah deyər, bir səfər verər yolları biz. Və bu nəticədə, şeirin nəticəsində Başbakan ağlamışdı. Ağlamışdı, ağlaqdı. Bizim üçün ən böyük fəxirdir ki, Azərbaycanımızın adını bir çox ölkələrdə ucaldırıq. Bravo! Eşq olsun səmaya. Alqışlarla sizi yola salırım uşaqlar. Çox sağ olun, çox sağ olun. Sağ salamat gedin, sağ salamat. Buradan elə, bax, buradan belə. Ya Allah! Sağ salamat, sağ salamat, sağ olun. Və mən indi burada nağara ifa elədilər. Mən əsl nağara ifaçısını bura çağıracam. Pir Dəmir, baxın görün, analar nə oğullar doğub. Gə görüm hələ. Arasını gətirin, ayarlayın burada Pirdəmirin, zəhmət olmasa. Pirdəmir, necəsən? Yaxşıyam, sağ olun. Sən də uşaqları təbrik eləyəcəksənmi? Bəli. Buyur o zaman. Mən Pərvini və Xəyalı təbrik edirəm. Uğurları bol olsun. Bəs uşaq günü ilə uşaqlarımızı? Uşaqları təbrik edirəm. Canımsan mənim, eşq olsun, alqışlayaq onu ürəkdən. Gətirin görək onun masasını, oturacağını, mikrofonunu, hər şeyini gətirin. Gətirir mi uşaqlar? Ortada qoyun, elə ortada qoyun. Buyur, Pirdəmir, sən də. Thank you.
Maşallah. Maşallah. Gel eyleş oradan ile. O pufikini de götür, gel otur oradan. O yumruğunu da götür, gel otur oradan. Ne güzel. Görürsünüz ne istedatlarımız var. Ne balalar zavramiləri tapdı, çıxartdı, gətirdi, tanıdım səni ilə xalqa təqdim elədi. Azərbaycanın gələcəyi. Bir yox, iki yox, üç yox. Düz dörd itkinin sorağını aldıq. Gözü yolda olanlar, diqqətiniz bizdə olsun. Bu dəfə kimin üzü güləcək? Hansı xəbər ürəkləri titrədəcək? Studiyada baş verənlər heç kəsi biganə qoymayacaq. Sonra buradan kim şeir deyəcəkdi? Sən. De görüm. Dil açanda ilk dəfə ana söyləyirik biz. Ana dili adlanır bizim ilk dərsliyimiz. Bu dil bizim ruhumuz, eşqimiz canımızdır. Bu dil bir-birimizlə əhdi peymanımızdır. Bu dil bir-birimizlə əhdi peymanımızdır. Bu dil tanıtmış bizə bu dünyada hər şeyi. Bravo! Ah, gözəlim mənim, şəkərim mənim. Sən xoş gəldin bura, gəl bura. Sən xoş gəldin bura. Zaur əmisinin ürəyidir bu, canıdır bu. Və 31-lərdən, 31-lər mi deyirdiniz? Nə deyirdiniz siz? Siz haradan oldu, hansı bölgəmizdən idiniz? Xocalı məktəbinin yetirməsidir bu balamızda. İstəyərdim o da bir ürək sözlərini desin, uşaqlarımızı təbrik elə. Mən hamı, bütün uşaqların 1 iyunlu Uşaqlar Bayramını təbrik edirəm. Mən sabahlarım Cəfər Cabbarın müsabiqəsində deyəcəyim şeiri demək istəyirəm. Xırt, xırt. De. Buraxınız, seyr edəyim, düşünəyim, oxşayayım. Şu sevimli üç boyalı, üç mənalı bayrağımı, mələklərin qanadımı üzərinə kölgə salan. Nəymiş bu, aman Allah, od yurdunun yarpağı, göy yarpaqlı, al çiçəkli, yaşıl otlar topası mı? Hayır, hayır, çiçək solur, otlar yerdə saptanır, fəqət bizim bayrağımız ucaları pək seviyor, yıldızlardan, hilaldan da yüksəklərdə fırlanıyor. Təşəkkür! Buyur, eləş canım. Sən nə getirmişdin? Sən nə gətirmişdin Zavrəmiyə? Gəti görüm hələ. Nə bu? Gəl bura. Sən? Hamı əyləşsin. Əyləşəyin. Əyləşin, əyləşin. Mən sizin Dilavər adlı qızınıza bu hədiyəni gətirmişəm. Canım, çox sağ ol. Ha? Sən nə gətirmişdin? Ver görüm. Dilavər adlı qızımıza bir dənə kukla gətirmişəm. Bu yüreğimin onun sana sözü var. Allah korusun hamınızı, Allah korusun hamınızı. Ah sen ben öldürdün niye burada? Ah sen ben öldürdün niye burada? Mene biraz nefes ver. Dola mene kolunum, dola mene kolunum. Kollarınla kefes ver. Gel dayanak üzüze. Var içi cahan. Mən bu cəhana sığmazam. Cövfə ilan məkan mənəm. Gövrü məkanə sığmazam. Zərrə mənəm, günəş mənəm. Çarı rəpənci şeş mənəm. Sürəti şübəyənə, çünki bəyənə sığmazam. Eşq olsun sənə. Axı sakitləşdiyin şehrini dedin. Nəfəs illə, nəfəs ver. Dola mənə qolunu, dola mənə qolunu. Qollarınla qəfəs ver. Səni sevən birinə nəfəs ilə nəfəs ver. Əsas dərəcədə köməyi, dəstəyi olan Xəlil həkimimiz var. Bizim gözəl oftalmoloqumuz, gözəl cərrahımız və dünyaca artıq məşhur adam
Amerika'da belə tanınırsa, sevilirsə və adamın yanına Amerika'dan belə bu yaxınlarda gələn həftənin 4-cü günü Amerika'dan bir xəstəmiz onun yanına gələcək və burada oturan Xəlil həkim kimin gözünü əməliyyat eləmişdi? Əlin qaldısın. Sonra ay maşallah. Doktor gəl. Alqışlayaq. Xəlil əmi, Xəlil. Xəlil əmi, Xəlil əmi. Hoş geldiniz doktor, buyurun əyləşin. Doktorum, səfa gətirdiniz, hoş geldiniz. Minnətdaram, çox sağ olun ki siz məni bu günləri çağırmışsınız. Ona görə ki, mənim üçün doğrudan da bu gün çox bir önəmli bir gündür. Yəni ki, uşaqların günü, ümumiyyətlə bizim gələcəyimizin günüdür. Uşaqlarımızın günü bizim səhətimizin günüdür. Uşaqlarımızın günü bizim həyatımızın günüdür. Uşaqlarımızın günü bizim günümüzdür. Ona görə ki, mən bu günləri səhər-səhər WhatsApp-da bütün işlərimi yazmışam ki, bu günlər uşaqlar günüdür. Və mən sizi hamımızı təbrik edirəm ki, bu uşaqlar var. Və mənə biri cavab yazıb ki, bizim hələlik atamız və anamız sağdır. Və biz də olarsın uşağıq. Və bu həqiqətdir. Yəni ki, biz nə qədər bizim valideynimiz sağdırsa, sənin, mənim, bizim... hamımız uşaq. Hamımız uşaq. Biz hamımız elə uşağıq. Ona görə mən bütün sizin hamımızı təbrik edirəm bu günlə. Doktorum, bax burada əməliyyat elə, bax əllərini bayaq qaldırdılar, hələ biz çoxu rayonlardadır deyə gəlməyiblər. Əlinizi qaldırın, baxım hələ kimlər vardı doktorun yanına gedən. Maşallah, valla mən yarısını heç tanımıram. Yadımda qalmır. Yadınızda qalmayıb, hə. Allah qorusun hamınızı, Allah sizi qorusun, doktor ki. Allah bunları hamısını qorusun. Amin, amin. Allah bunların validənlərini qorusun. Və uğurunuz var, bir Kənanımız var, Kənanımızı da çağıraq. Kənan bizim çox istedadlı bir balamız və dəvət eləyirəm, gəlsin bura. Sən də Kənansan, gəl bura. O da Kənandı, bax. Sən də Kənansan, o da Kənandı. Xoş gəldin, Kənan. Təbrik elə hamını. Bura gəl, hara qaçsın? Gəl bura, burdan. Mən əvvələ hər kəs salamlayıram və bir ilin uşaqların müdafiə günü münasibəti ilə bütün uşaqları təbrik edirəm və onlara uzun ömür, can sağlığı arz edirəm. Səncə uşaqlara ən vacib olan nədir, Kənan? Can sağlığı. Can sağlığı. Sonra? Mənim fikrimcə ancaq... Ən yaxşı can. Ən birinci, ən önəmli can sağlığıdır. Ən birinci, ən önəmli can sağlığıdır. Doğru. Kənan, bizim üçün bir şeylər oxusan. Çəkilib əl şəlxəm, qələyəm, can şüşəsiniz. Çəkilib əl şəlxəm, qələyəm, can şüşəsiniz. Yata bilməz, bilirəm, məzərimdə xan şüşəsiniz. Səydin ələsini, eşitməyən ey bir nəvə, ey canım, ey canım. Söyledin nələsini, eşitməyən ey bir nəvə, ağardım sözlarını, anam söyledin şüşasını. Şanım dağlar, başı dumanlı, qırmızı koftalı, yaşıl tumanlı. Dərdindən ölməyə çoxdur cümanlı, dərdindən ölməyə çoxdur cümanlı. Ay qız, bu nə qaş göz, bu nə təl, ölərəm dərdindən, bunu bil. Danışmasan da, ay balam, barı gün, ay qız, bu nə qaş göz. Bu nə tən, ölürəm dərdindən, bunu bən, danışmasan da, ay balam, barın gönülə. Bravo! Bravo! Sağ ol. Sən də sağ ol. Keç əyləş canım sən də. Buyur əyləş elə bir, Pərvinin yanında əyləş ki nə? Və doktorum.
Nə mahnısı bilirdin? Əskər mahnısı. Hə, Eylül vətənim, doğma torpağım var, tükənməz odun, sönməz ocağın. Azadlığa çıxmaq üçün qalxsın bayrağım. Qalx ayağa millət, boğmasınlar səsimizi. Bir bayraq altında birləşdir bizi. Çəkil bu torpaqdan, ey xain düşmən. Azərbaycan xalqını yaxşı tanısən. Sevimli odlar yurdumuz, arxalanır milli ordumuza. Eşk olsun! Buyurun, əyləşin. Və doktorum, uğurlu əməliyyatlarınız oldu bu arada. İstəyirəm, onları dəvət edeyim, gəlsinlər. Biraz başınız qarışdı, Amerika'ya getdiniz, gəldiniz, bizi yaddan çıxartmışdınız. Biz də çağırdıq, gəldilər bura. Gəlin, hoş gəldiniz. Hoş gəldiniz. Çox sağ olun, buyurun. Salam, doktor. Aha. Zaur müəllim, buyurun, keçin burası. Bugünkü gün çox gözəl bir günə təsadüf eləyib. Düzdür, uşaqların bayramıdır, amma sanki sizin bayramınızdır. Allah sizdən razı olsun, Xəlil doktordan razı olsun. Mən eynə ilə idim. Bugün maşallah, hamını qəşən görürəm. Maşallah! Xəlil doktorun sayəsində. Allah sizi var eləsin. Sizə böyük təşəkkürlüyümü bildirirəm. Ən çox da sizə. Minnətdaram, çox sağ olun, halal halal. Çox sağ olun. Əsas o kişiyə, əsas odur. Əsas Allahdır. Ən əsas, göydə Allah, yerdə bizim doktorlarımız. Buyurun. Sizin medallarınız medallar evdədir. Nə qədər medalların var, boynu nə elir? Sizin hamınıza çox sağ ol deyirəm. Sən sağ ol. Allah sizin canınız sağlığı. Çox sağ ol. Sizin sağ olun doktor, əlləriniz var olsun, çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Sağ olun, Zarim Əli. Təşəkkür edirik, sağ olun. Allah canınızı sağ olasın. Sağ olun, minnətdaram, sağ olun, təşəkkür edirəm. Xoş gəldin, hə-hə, buradan. Xoş gəldin sən də. Necəsən? Çox sağ olun, Zarim Əli. Allah Allah, bunları mən neyəcəm? Hamını salamlayıram. Necə? Bu günləri hamımızı salamlayıram. Çox sağ ol. Bu günləri bizim üçün çox bir əziz bir gündür. Canlarımız, əzizlərimiz, uşaqlarımızın bayramıdır. Mən bura çıxmağımın səbəbi həmişə İnsanlar nəyəsə bir dərdi, nəyəsə bir kədər olanda gəlir. Burada mən bir evim sayılır. Mən də bu günə xoş günümdür. Sizlərə təşəkkür etməyə gəlmişəm. Nədir sənin xoş günün? De. Mən... Demə də bir dənə belə. Var. Yox, hələ ki. Hay, Allah nəsib eləsin. Buradan sizlərə təşəkkürümü bildirəm, Zahir müəllim. Həmişə bizim kimi adamlara arxa dayaq olmuşsunuz. Yoldaşın necədir, yaxşıdır? Çox sağ olun, hamınızın salamları var. Ailəlidir, düzdür, bir övladları dünyaya gəlməliydi, amma təəssüflər olsun ki, alınmadı o. Amma inşallah bizim natiq doktorumuz var, yönləndirərin yanına. Və hal-hazırda kralda çalışırsan mı? Bəli, bir dənə də vurğulayım, çox sağ olun. Orada mənə demək olar ki, macal vermirlər, əllərin içində saxlayırlar. Buradan Yavuz müəllimi salamlayıram, ateşli salamlar. Eldar müəllim, Güllü xanım, hamısı mənə çox dəstək olurlar. Yəni, öz istədiyim kimi işim. Əziyyət çəkmək və sözünüzü mən orada qoymurlar heç bir əziyyət. Eşq olsun. Mən Kral şirkətinə, Yavuz bəyə xüsusi təşəkkürümü bildirirəm. Bizim dostumuzu, canımızı, ciyərimizi yanına işə aldı və orada işlə təmin etdi. Və minnətdarlığımızı bildiririk ki, bizim bir ailə oradan bugün qazanmaqdadır. Eşq olsun. Çox sağ olun. Və bir çarxımız var. İstəyərdim o çarxı təqdim eləyək, daha sonra davam eləyəcəyik. Mənə bir az nəfəs ver, dola mənə qolunu, dola mənə qolunu. Mənim kuklamdır. Mən onu heç vaxt atmaram. Analar, siz də balalarınızı atmayın. Nay, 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 nay. Nay, nay, nay. Şah övlərdə nə qədər uğuruşqa, nə qədər paltar var. Heç nəyə anama dəyişmərəm. İstəyirəm bu dünyada heç kəs anasız qalmasın və hamının anası istəyirəm olsun.
Axı bizi niyə atırsınız? Günahımız nədir? Cavab verin də. Onları gözü yaşlı qoymayın. Bəli, bax, biz çarxlar hazırladıq, sosial çarxlar. Hansı ki, elə uşaqlar var ki, ana-ata qayğısından və diqqətindən məhrum olublar. Və biz doktorlarımız çox sağ olsunlar, logosumuz çox sağ olsun, ən əsas bizim Nəhayət xanım çox sağ olsun, Azərbaycan dövləti çox sağ olsun, birinci vitse prezidentimiz Heydər Əli Fondu, Leyla xanım, təşəkkürümüzü bildirik sonsuz. Çünki hər bu bayramlarda, heç bu bayramlarda olmasa da, adi günlərdə də o uşaqları yada salmaq, onların yanında olmaq, onların ürəyini şad etmək, təkcə ürəklərini gəlişləri ilə bir bayram əhval ruhiyyəsi, süfrəsi yaratmaqla deyil də, onların qayğısını çəkməklə, eyni zamanda onların sabahını təmin etməklə. Bugün nə qədər uşaq evindən çıxan böyük gənclərimiz var, hansı ki, masazırda bildiyimiz kimi onlar üçün böyük, çox mərtəbəli mənzillər tikilib, icra olunub və təhvil verilib. Bu, Heydər Əliyev Fondunun birbaşa özünün idarəçiliyi altında həyata keçirilib. Birinci xanımımızın, birinci vitse prezidentimiz Mehriban xanım Əliyevanın öz idarəçiliyi altında həyata keçirilibdir. Və mən istəyərdim ki, bir alqışlarımız gəlsin onlar üçün. Ürəkdən! Və bu işin içərisindəsiniz. Mən bu il 15 uşağa, hansı ki bugün onların 30, 28, 26 yaşları var, arayış vermişəm ki, həqiqətən də bizim körpələr evindən çıxıblar. Onlar prezidentimiz tərəfindən evlə təmin olunublar. O yeni tikilmiş evlərlə təmin olunublar. Eyni zamanda Heydər Əliyev Fondu uşaqların bu cür şənliklərində, bayramlarda təmin etdiklərindən əlavə, onların sağlamlığı ilə də məşğul olurlar. Bəli, Heydər Əliyev Fondunun dəstəyi ilə bayaq burada bizim doktorumuzun söylədiyi bir problem. Hətta biz 2 yaş yarımlıq uşağımızı o əməliyyat aparmışıq və çox gözəl bir müvəffəqiyyətlər əldə etmişik. Eşq olsun. Baxın, valla doğrudan da uşaq insanın fikrini dağıdır, yayındırır. Bayaqdan ha özümü cəmləyirəm, nəsə bir yaxşı bir söz demə. Bunlar ora qaçırlar, bura qaçırlar. Adam bütün fikri yayılır ki, nə deyəcəkdim, yadımdan çıxdı deyə. Biz Duzdağ Otelə bugün buradan mən təşəkkürümü bildirmək istəyirəm. 45 bala, 45 balamız orada Duzdağda tam təmənnasız müalicə olundu, qayıtdı, gəldi. Hələ daha onu da inşallah bu iyun ayının ortasında yollanacaq, gedəcəyik ora Duzdağa. Logosumuz, bizim dəyərli logosumuz, yüzlərlə deyərdim. Təsəvvür eləyin, 3 ildir ki, 3 ilə yaxındır ki biz logosla bərabərik, 2 il tam olaraq, 2 sezondur. Və bu 2 sezon ərzində yüzlərlə balamızı orada müalicə etdiniz. Öz də təmənnasız, tam təmənnasız. Təranə xanım, sizə sonsuz təşəkkürümü bildirirəm, minnətdarlığımı bildirirəm, nə yaxşı ki varsınız deyirəm. Mən balalarımızı göndərəcəm indi aşağı ATV-nin həyətinə, hamınızı. Həyətə düşünsünüz, orada görüşəcəyik biz sizlə. Hamınız ATV-nin həyətinə gedin, gəlirəm. Hə, gedin ora, gəlirəm hamınız. Gedin ora, hamınız. Düşün həyətə gəlirik, düşün həyətə. Həyətə, həyətə. Yanaq üz-üzəm, mənə bir az nəfəs ver. Dola mənə qolunu, dola mənə qolunu, qollarınla qəfəs ver. Sıx göçünə sən məni, yoxdur mənə özgə yer. Oxşa məni sevgilim, saçlarıma sığal çək.
nefes ver. Dola mene kolunum, dola mene kolunum, kollarımla nefes. Yo yo yo, siz oturun. Of be, dünya varmış. Allah nece sakitçili çöktü. Ama bakın, ama bir anlık, bir anlık bu stüdyanı gösterin. Rejissörümüz. Bak buraları, buraları. Ha, buraları gösterin. Nece değersizleşti. Nece mekan değersizleşti ha? Allah hiçbir evi balasız elemesin. Keş her bir evden körpə sesi gelsin. Bala sesi gelsin. Amin inşallah. Allah Allah, sanki dünya boşaldı ha? Sesi alak biraz Faik, sesi biraz alak. Mikrofona, mikrofona. Əbəs yerə söyləməmişlər. Qonaq süfrənin yaraşığıdır, doğru. Uşaq evin yaraşığıdır. Bugün ama evimizdə doğrudan, doktor, şənlik var idi. Deyilmi? Bəlkə uşaqlar kimi sağlam psixikaya, sağlam əqli düşüncəyə sahib olarlar. Özlərini idarə eləmək qabiliyyətinə sahib olarlar. İnşallah. Uşaqlar gülürsə, yəni mən düşünürəm ki, dünya gülür, cahan gülür. Yəni uşaqların sağlam olması, onların sağlam ruhda böyüməsi, sevincli olmaqları hər bir kəs üçün, hər valideyn üçün, yəni ətrafımızdakı hər bir kəs üçün önəmli bir şeydir. Onun üçün də yəni biz çalışmalıyıq ki, bütün uşaqlar sağlam olsunlar, xoşbəxt olsunlar. Doğru. Valideynlər olaraq da yəni bütün valideynlərə burdan səslənirəm ki, onlar uşaqlarının xoşbəxtlikləri üçün əllərindən gələni etsinlər, onları atmasınlar, onları çox sevsinlər, sevgiləri ilə onların böyüməklərinə kömək ola bilsinlər. Biz bilirik, dünyada iki enerji var, mənfi və müsbət. Uşaqlar məsum olduğuna görə, günahsız olduqlarına görə, onlar müsbət enerjinin daşıyıcılarıdır. Onlar harada varsa, biz gözlə görmədiyimiz, amma elm sübut edir. Doğru. Həmin o yaşıl rəngdəki o pozitivi bıraxır. Məsələ ondan gəlir, ona görə də mən şəxsən, bax, siz də bilirsiniz, mən nə qədər uşaqlar çox istəyirəm. Alqışımızın da mənası yoxdur, necə səs gəlmir, bax. Doğru, bayaqki səs nə qədər mənasızlaşdı. Düz, düz. Bayaqki o gülüşlər, hayki yara, o alqış ara, indi buna bax. Onlarsız bir günümüz olmasın. Doğrudur Zahru bəy, gəlin bir daha buradan səslənək bütün valideynlərə. Bugün mənim və mənim kimi digər uşaq evlərində böyüyən uşaqlarımızın da bu qayğıya, bu ata-ana qayğısına ehtiyacı doğru, var. Bu gülüşə, doğru, bu şənliyə doğru, ehtiyacı var. Doğru. Doğrudur, biz də bugün şənlik etmişik. Bizdə də qonaqlarımız çox olub. Üç gündür ki, davam edir bu. Amma yenə də o sonunda görürsünüz, hər kəs öz ata-anasına qaçdı. Doğru. Bugün gəlin səslənək, üzümüzü tutaq valideynlərimizə ki, uşaqlarınızı atmayın. Doğru. Onların sizə çox böyük ehtiyacı var. Bəli, bəli. Böyük bir sürprizimiz var aşağıda. Birazdan onu görəcəksiniz inşallah. Bu arada sponsorlarımıza təşəkkürümüzü bildiririk. Respublika Diagnostika Mərkəzində bildiyim qədərlə oftalmologiya şöbəsində deməli böyük bir mərkəzinizi yaradırsınız. Artıq böyük bir korpus əmələ gəlir orada. Hansı ki burada artıq çox geniş miqyaslı göz əməliyyatlarını icra eləyəcəksiniz, deyilmi? Bəli, tamamilə düzdür. Düzdür, biz indi hal-hazırda yəni ki bizim klinikamızın yanında, yəni ki böyründə, yəni ki biz tikiri tamamilə təzə bir bina hansında genişlənmə olacaq, yəni ki və bizim həkimlərimizin sayı da artacaq. Bizim axıntımız da ona görə arta bilər. Ona görə ki biz balaca məhduduq, yəni ki cəmaət. Yəni insanlar çox gəlir gördüyüm qədərlə və yer məhduddur orada. Bəli, məhduddur. Və siz bilmirdiniz ki bura gələndə. Qardaş, mən bilmirdim bu qədər adamlara əməliyyat eləyəndə, bu qədər insanlara köməkliyini göstərəndə qapın elə taqqa-taq döyüləcək orada. Ona görə də yekə bina. O deyir bu zalda, bu çox balacadır. Sizin üçün böyük bir zal lazımdır indi. İnşallah ki böyük bir mərkəziniz artıq hazırdır bildiyim qədərlə və Azərbaycanda analoqu olmayan çox böyük, çox möhtəşəm, çox bağlı avadanlıqlar oradadır. Bəli, mən onu doğrudan da vurğulaya bilərəm ki, doğrudan da ki bu avadanlıq hansı ki Respublika Diagnostika Mərkəzində var, Avtomologiya şöbəsində, yəni ki faktiki olaraq mən bunu əminliklə deyə bilərəm ki, Bakıda heç yerdə yoxdur. Bax, Allah onu əvəz eləmə, burnumun ucu göynədi, darıxdım onlardan ötürü. Haradadılar Sevinç, göstərə bilərsən? Göstər hələ, baxım, hamısı oradadırmı? Mən nə vaxt düşəcəm onların yanına? Gedimmi məndə? Biz də gedəyim aşağı. Görə bilirəm. Görmək istəyirəm. Göndərdiyi aşağı onları, ATV-nin həyətindədirlər hal-hazırda.
Biz de gedek mi Sevinç? Göster hele. Haradadılar? Bu kadar uşaq. Ay maşallah. Ay maşallah. Hamısı ATV'nin həyatındadılar. Biz de gedek mi? Gedeyin. Gəlin gedeyin. Mikrofon hansı gedəcək aşağı? Var mı aşağıda mikrofon? Aha. Gəlin. Axtarıram tələbə yoldaşımı, dostumu. Ta Fransadan bir qadın zəng etdi. Elmarın vəziyyətini gördüm, ailəmizə götürərdim. Skype-da Şabrandan bir anamız. Bu dördür, bu problem mənə narahat edir, böyrə xəstəliyim. Siyazəndən bir Skype-ımız var, bağlantımız var. Uzun illərin ayrılıqlarına son qoymağımız mənim ürəyimdə 26 il bir arzumun bizə çıxmasına bir təkan verir. Peterburqdan Skype-ımız var. Əsker yoldaşım aktardan. Ta Krasnodardan bağlanmışsınız. Əhmədov Tahir Yahya oğlu. Uğurov Sto, Oblast Şudov rayonundan. Mən papam aktardan, Abdullayev Vəli. Kaluga'dan Günlar xanım. Şahane yıllaqda, Günlarsa Kaluga'da və Bakıda canlı bağlantı bizimlə səndə. Değerli etkiliklerimize Kazakistan'dan ateşli salamlar gönderiyoruz. Çok sağ olun. Biz de buradan Kazakistan'a ateşli salamlarımızı gönderirik. Skype'ımıza alo diyek. Mənim her kuşağım gözünden eziyet çekiyor. Haradan zeyh vurdunuz bize? Ben size Saratov şehrinden zeyh vururum. Abbasov Hafiz var. Abbasov Hafiz hal hazırda. Abbasov Tehran. Salam etsin. Salam, salam. İran'dan müracaat mutluza aktarıyam. Kurtuzum Əsərrəhdi, atası da Hüseyin Ağadır. 26 ildən sonra qarşınızdadır. Əşrəf bəy canlı canlı. Gəncə ilə Saranski indi hal-hazırda canlı bağlantıda Bakıda. Zavr bəy bizi görüşdürdü. Allah ondan razı olsun. Allah onun imanını kamil eləsin. Çox sağ olun. Çır Sankt Peterburqda yaşayır. Bizim də sən verilişində Sankt Peterburqdan zəng eliblər. Mənim minnətdarlığı ilə çox xoş oldu mənim üçün. Zavr Baksəliyevin sunduğu program Bizimle sen. Ben de telefonla bağlandım. Hatta içimden bir şunu geçiyorum. Ay keşke Azerbaycan'da olsaydık diye. Çok teşekkür ediyorum emeği geçen herkese ve Bizimle Sen programına. Dünyanın izlediği... Ay maşallah! Bayramımız bir daha mürat mübarek olsun. Hemşe aydın sema altında olak. Ay maşallah ne kadar adam var burada. Gelin bura gel. Sakin sakin. Çok sağ olun. Kim? Bakın. Çok sağ olun. Çok sağ olun. Getirin bura. Getirin bura. Uşaklar bakın. Biz hamımız bunu tutacağız. Bunu tutacağız bela. Sonra bırakacağız göğe. Bırakın. Hamı bıraksın. Bırakın. İnşallah bırakalım. Bana biraz ne ses ver. Ve bizim böyle göğerçinlerimiz var. Bunlar da bırakak geçsinler. Daha birini de bırak ha. Sen bırak. Bırak. Bir bunu da bırakın. Bırakın. Ay maşallah. Bravo. Ve burada valideynlerimiz var. Ben görürüm. Hamısı valideynler telefonlarla çekmektedirler. Allah balalarınızı saklasın. Allah onları korusun. İnşallah. Sizin de balalarınız hamısı burada var değil mi? Göz hekimde de. İnşallah. Haydi. Demem beledir. Allah canıma değmesin.
Seni çok istiyoruz. Sen verilişine hemen bizim bakarız. Allah'ın hakkı. Buradan bir tane hemen. Sen şehrini deme istiyorsan gel. Derse giden bir uşak. Kıstım üstüne kaçak. Sürüşte birdenbire değdi yüz üstüne yere. Sen ne yamansan abuz, adam yıkansan abuz. Az kalıp ömrün senin, yaz gala yartar Cemil. Erip suya dönersen, akıp çaya gidersen. Maşallah, maşallah, maşallah. Sonra valideynlerimiz vardı burada, diğer valideynler. Gelsinler, harda adı? Bizim valideynler. Siziydiniz bizlere paramızlıklarla. Şükür Allah'a, yakışıklar, çok yakışı. Allah razı olsun, Allah razı olsun. Çok sağ olun. Bakın, dünyada uşaklardan güzel nimet. İstersen sen oraya git. Uşaklardan güzel nimet olabilmez. Çünkü uşaklar bizim sabahımızdır. Ay can, Zahura'mı size kurban olsun. Zahura'mı sizin başınıza dönsün. Can, de. İmkan vermediniz bugün Zahura'mı vermiş yaparsın. Oğlum, sözlerime yakışı kulağız. Ata nesiyeti faydasız olmaz. Ne hilegar ne de vicdanı dar ol. Hal bilen hal diyen bir sənətkar ol. Bir elm öğrenmek istedik de sen. Çalış ki her şeyi kamil biləsən. Kamil bir parança olsa da insan, yaxşıdır yarımçıl papakçılıqdan. Məndən söyləməkdir, səndən eşitməkdir. Bir insan əli boş gəzməsin gərək. Eşk olsun, qaçacam əlinizdən, qaçacam əlinizdən. Dinlə bu ürəyimi, onun sənə sözü var. Torpaq suya möhtac tək, sənə ehtiyacım var. İki millət heç bir dövlət, eyni arzu, eyni riyyət, hər ikisi cümhuriyyət, Azərbaycan, Türkiyə. Maşallah, maşallah, alqışlayaq sən nədir? Ey bilirci, sən mənimsən, yurdum yuvan məskənimsən. Doğma. Anam doğma. Anam doğma vətənimdə. Aylar mı küpəl ocağında? Azərbaycan, Azərbaycan. Eşk olsun. Maşallah, maşallah. Sen? Yok. Gelmeyince yok. 38 yıldan sonra 20 yıldan sonra (gülüyor)
42 ildir görmədiyi əskərlik yoldaşı. Gəlin Habil bəy. Nəslinizdən yeganə sağ qalan insan, o və sən ikinizsiniz. Qovuşduran proqram. Dostumuz. Ta Fransa'dan bir kadın zəng etdi. Elmarın vəziyyətini gördüm, ailəmizə götürərdim. Skype'da Şabrandan bir anamız. Bu dördü, bu problem mənə narahat edir, böyrək xəstəliyim. Siyazəndən bir Skype'ımız var, bağlantımız var. Uzun illərin ayrılıqlarına son qoymağımız, mənim ürəyimdə 26 bin bir arzumun sizə çıxmasına bir təkan verir. Peterburqdan Skype'ımız var. Əsker yoldaşım aktardan. Ta Krasnodardan bağlanmışsınız. Əhmədov Tahir. Yahya oğlu. Bu Rusto oğlu, mən Çudov rayonundan. Mən papam aktarıram, Abdullayev Vəli. Kaluga'dan Gülnar xanım. Şəhanə Yevlaqda, Gülnar isə Kaluga'da və Bakıda canlı bağlantı bizimlə səndə. Dəyərli ekspertlərimizə Qazaxıstandan ateşli salamlar göndəririk. Çox sağ olun, biz də buradan Qazaxıstana ateşli salamlarımızı göndəririk. Skype-ımıza alo deyək. Məhmət Çuşan gözündən əziyyət çəkdim. Haradan zəif vurdunuz bizə? Mən sizə Saratov şəhərindən zəif vurdum. Abbasov Hafiz var. Abbasov Hafiz hal-hazırda. Abbasov Tehran. Salam versin, salam. İrandan müraciət edin. Tuzu axtarıyam. Qurtuz Məsərrətdir, atası da Hüseyin Ağadır. 26 ildən sonra qarşınızdadır. Əşrəf bəy canlı-canlı. Gəncə ilə Saranski indi hal-hazırda canlı bağlantıda Bakıda. Zavr bəy bizi görüşdürdü. Allah ondan razı olsun. Allah onun imanını kamil eləsin. Çox sağ olun. Çırsan Peterburqda yaşayır. Bizim də sən verilişində Sankt Peterburqdan zəng eləyiblər. Mənim minnətdarlığı ilə çox xoş oldu mənim üçün. Zavr Baksəliyevin sunduğu proqram Bizimle sen. Ben de telefonla bağlandım. Hatta içimden de şunu geçiyorum. Ay keşke Azerbaycan'da olsaydık diye. Çok teşekkür ediyorum emeği geçen herkese ve Bizimle Sen programına. Dünyanın izlediği program.